20. əsr studiyası şirkətinin istehsalı olan The Princess, yəni Şəhzadə filminin ilk video çarxı yayımlanıb. Epik fantaziya janrında olan filmin rejissoru Li Wan Kiet'di. Ekran işinin aktor heyətinə Jacob Elordi, Joey King, Olga Kurilenko, Veronika Engo və Eva Arakov kimi məşhur adlar daxildi. Ekran əsəri evlənməkdən imtina etdiyi üçün qaçırılaraq atasının qalasında tənha bir güllədə kilidlənən şəhzadənin hekayəsindən bəsidir. Güclü iradəyə sahib olan şəhzadə atasının taxtacına göz qoyan düşmənlərlə mübarizə aparmalı olur. Film böyük ekranlarda iyulun 1-dən etibarən nümayiş olunacaq. Fərid Hüseynli, Rauf Məmmədov, Mədəniyyət Xəbərləri.